740 milyon lira. Ne var? Besteceğiz ya sadece. Seymur Bey, neçe gündür aksiyeydi siz? Bu aksiyada məqsədiniz nədir? Biz artıq Nur Quliyev, mənim Maya xanım 4-cü gündür, dostlarımız 2-ci gündür razılıq edirik. Məqsədimiz Tofiq bəyin konstitusion tələbləridir. Biz o tələblərə qoşuruq. Burada həm də o məqsəd var ki, Yaqublar ailəsini tək qoymuruq. Onlar bizim qırmızı xəttimizdir. Ümumiyyətlə, onlar qəhrəman bir ailədir. Məqsədimiz Tofiq bəyin tələbləri bərpa olunsun, biz də Tofiq bəy də dayandırsın, biz də. Amma nə vaxta qədər bərpa olacaqsa, o vaxta qədər də axıra kimi də biz azlığımızı davam edəcəyik. Qoşulmaq istəyənlər var mı partiya üzvlərindən digər yoldaşlarınız? Qoşulmaq hal-hazırda 12-13 nəfər var azlıq aksiyasına qoşulanlar. Beyləqanda da var, Axsuda da var, digər bizim əyalət rayon şöbələri, burada da var, Nərmanov şöbəsindən, Sabunçudan, Nizamidən, Binəqətdən sadəcə yer olsa qoşulanlar çoxdur. Bir 40-ın 50-nin üstündə qoşulan adamlar var. Bax, elə bu burada gördüyünüz və gəliblər, qoşulmuşuq, indi yer zəf quraşdırılıb. Burada 12-13 nəfər o belə. Amma yerimiz olsa daha çoxdur. Tofiq bəyin tələblərinin yerinə yetiriləcəyi gözlənilirmi? Onu hökumətə sual vermək lazımdır. Biz gözləsəyik, heç azlıq eləməzdik, belə gözləyərdik. Amma biz yəni bu hakimiyyətdə bir zərrə qədər vətəndaş təəssüf keçdiyi varsa əlbəttə ki eləməlidir. Beynəlxalq təşkilatlar bu barədə bir addım atırmı Tofiq bəyin azad olmasından bağlı? ABŞ Dövlət Departamenti bu günü Bəxtiyar Hacıyanın bağlı Tofiq bəylə bağlı bəyanlar verib. Biz orada xüsusi bir şey var ki, operativ. Bu sözü mən bir dəfə dəyişdirəm, onların bəyanatını çox eşitmişim, çağırışını çox eşitmişim. Belə Tofiq bəyin yandı, Maya xanım, Tofiq bəyin yoldaşı çıxıb, çox pisdir, deyir, yüzü qaralıb, gözlərin rəngi zadı saralıb, yəni səntirliyə gəlib. Yəni 5-6 addımdan bir gözün onu qaralıb, yəni yaxşı deyil, əlbəttə yaxşı olmaz. Üzə 2 dəfə əməliyyat, ardıcıl ağır əməliyyatdan çıxıb Tofiq bəyin. Partiyanın Tofiq bəyin azadlığa çıxmasının əlaqədar bir aksiya keçirmək planı barədə məlumatınız varmı? Kütləvi aksiyalar, meydan aksiyaları onun üstündə durmadı Xalq Cəbhəsi Partiyası. Niyə? Çünki bunu aclıq aksiyasına keçirdi. Ona görə də 12 nəfər burada qoşulmaq istəyənlər də var. Xüsusən yer məhdudiyyəti var. Yer tapılan kimi mütləfin bir yer barədə axtarış aparılır. Yer tapılan kimi qoşulacaqlar inşallah. Lazım olacaqsa Xalq Cəbhəsi Günəli bəy də bu barədə dedi. Meydan aksiyaları olur. Özünüzü təqdim eləyəriniz bəy zəhmət olmasa. Azərbaycan Xalq Cəbhəsinin üzvü Elnur Quliyev. Elnur bəy, sizi bu aksiyaya bu cür davam etməklə, hakimiyyətə qarşı iradənizi göstərməklə nəyəsə nail olacağınızı güman edirsinizmi? Əlbəttə, biz ağcılıq aksiyamızı keçirərək Tofiq Yağulu bəyə dəstək olmağımızı bildiririk və Tofiq bəyin bütün tələblərinin həyata keçirilməsini, nail olmasını, bütün tələblər həyata keçirilənə qədər biz ağcılıq aksiyamızı davam edirik. Əlbəttə ki, biz bilirik ki, yəni bu ağcılıq aksiyamız yəni faydasını verəcək. Ümumiyyətlə, bu cür ölkədə insan hüquq və azadlıqlarının pozulması mı hesab edirsiniz Tofiq bəyə qarşı bu addımları? Əlbəttə, nəinki elə Tofiq bəyə, hətta içərdə olan digər məhbuslara qarşı da haqq ədalət pozulur. Tofiq bəy tək özünə görə yox, içərdə haqq ədalətin pozulduğuna görə də onların haqqlarının pozulduğunu da tələb edərək acılıq aksiyası keçirir. Bəli, ölkədə ədalətsizlik var. Bəli, biz də o ədalətsizliyə görə, haqsızlığa görə acılıq aksiyasına qoşuluruq. Tofiq bəyə dəstəyimizi bir daha bəyan edirik. Hazırda Tofiq bəyin vəziyyətindən bağlı məlumatınız var mı? Necədir vəziyyəti, sağlıq durumu? Tofiq bəyin vəziyyəti tam olaraq mən elə bilmirəm, amma belə vəziyyət, yəni Maya xanım büyünlərim yanına gedib görüşünü, amma yəqin ki, normal olar, amma biraz nə qədər olmaya, nə qədər olmaya indi aclıq aksiyası keçirir, da indi yaxşı olmasa, bəlkə
bizim de 4 gündür artık ağaclıq aksiyası keçiririk. Tofiq bəy özü 6-cı gündür. İndi hər halda ki yaxşı olmayacaq da ağaclıq aksiyasını keçirdiyinə görə onun onsuz da özünün bədənində ağrılar var idi. Yaşlı adam, xəst adam, yəni o əlbəttə ki halıbsı ola bilər. Salay ve Rızamı, Azərbaycan Xalq Cəbhəsi, Sərir Onun Təşkilatı Sərir. Çok sağ olun, normal. Rızamı Bey, hazırda özünüzü necə hiss edirsiniz? Neçə gündə açsınız? Birinci, ikinci gündən keçib açdığımız. Bizdən qabaq indi 5-3 nəfər, 2-3 nəfər bizdən qabaq ediblər. Maya xanım, Tohi Bey'in yoldaşı. Seymur, onlar üçün 5 gündür. Seymur Əhmədzadə, Eynur Quliyev. Onlar 5 günə yaxındır. Çünkü açdığı ediblər. İndi Tofiq bəyin yoldaşı Maya xanım getdi elə Tofiq bəyin yanında idi, müsahibə verib. Tofiq bəyin vəziyyəti qənaət bəxş deyil, çox ağırdır vəziyyəti. Elə bir kameraya salıblar ki, orada acılıq edilir. Orada kameraya salıblar, kamerada ki, hamısı narkotikdən həbs olunanlardır, narkomanlardır belə bir şey. 6-7 nəfərdir kamerada. Yəni ki, o da göstərilir ki, deməli, bu adam acılıq edib, hər dəqiqə bu virus tuta bilər, xəstələnə bilər, başqa-başqa xəstəliklər tapa bilər. O 6-7 nəfər içərisində, yəni bu da düzgün, bu da haradasa görkənin ki, qərəzliliyi var burada. Bu dərəcədə də olmaz, çoluq qanun pozuntusu, buna qanun pozuntusu deyirlər. Biz də ki, Topi bəyin yoldaşı ilə vəziyyəti heç o qədər də rahatsan deyil, çox pis vəziyyəti, yaşlı adamdır, o da əməliyyat keçirir, yaşlı adamdır. Qaldı regionlarda, bütün regionlardan məlumat var ki, deyəsən, regionlardan da Gəncə, İmişli, Saatlı, Sabrabad, üçün də regionların hamısı aksiyaya qoşulmaq istəyir. Bayaq sual verdiniz ki, bəs aksiyaya eləmək fikriniz var. Lazım olan hallarda, lazım olan vaxtda aksiyaya verəcəyik. Niyə şey eləməyək? Bakı şəhərin hansısa bir yerində, mərkəzi bir yerlərində aksiyada olunacaq. Çünki gənclərdən artıq 2-3 gündür Azərbaycan Xalq Cəbhəsi gənclərindən məlumat almış olsa aksiya eləmək fikirləri var. İndi o da haçan qərar veriləcəksə aksiyada gözlənilir. Ola bilər aksiya. Ümumiyyətlə, Tofiq Yaqublu bu dəfə həbs olunanda istimaiyyətin dəstəyini nə dərəcədə qəbul edirsiniz? Yəni, kifayət qədər yetərlidir mi dəstək? Tofiq Yaqublu ümumiyyətlə ölkədə nüfuzlu bir şəxsdir. Siyasətçidir. Tofiq bəy artıq nəinki Azərbaycanda, Azərbaycan kənar hüdudlarından da kənarda Tofiq bəyi tanıyırlar. Günlərdə Amerika Departamenti Tofiq Yaqublu ilə və Baxtiyar Hacıyev ilə, bir sürü Baxtiyar Hacıyev də acil aksiyasındadır. Amerika Departamenti Tofiq Yaqublu və Baxtiyar Hacıyev ilə bağlı qərar verib Azərbaycan hakimiyyətinə ki, qeyri şəxsi dərhal azad olsunlar. Və nəzarətə götürülüblər. Tofiq bəyin bütün sosial şəbəkələrdə baxırsan ki, heç bir partiyaya məsubiyyəti olmayan vətəndaşlar da bu günləri Tofiq Yaqubluya dəstək olurlar. Adı sıralı vətəndaşlardır, istər elə bir insanlarla rastlaşıyor sosial şəbəkədə ki, onlar eləsi var dövlət içində işləyir. Onların özləri də dəstəkdir. Çünki bütün insanlar artıq bilirlər ki, Tofiq Yaqublu, ümumiyyətlə Yaqublu ailəsinə qarşı Azərbaycan hakimiyyəti başda da şəxsən İlham Əliyevin özü olmaqla. Çünki o sifarişini İlham Əliyev verir. Yəni, heç kəs İlham Əliyevsiz, heç kəs burada güc göstərib, nəsə sifariş verə bilməz. Ölkədə bir nömrəli adam odur, hər şeyi bilən odur, hər şeyi də deyən odur. Onun üçün sifariş birbaşa İlham Əliyevdən gəlib. Bu dərəcədə yəni, olmaz insana qarşı, ailəyə qarşı ögəy münasibət. Düşmən münasibət göstərmək olmaz. Bilənlər bilir ki, Tofiq bəyin ailəsi nə stresinə keçirdi. Həbsxanada olanda qızı rəhmətə getdi, obusu, bubusu, ailəsi, uşaqları hərəsi bir yerdə. Bu nə deməkdir, bu nə istəyir? Millətdə nə istəyir hakimiyyət? Neynəmişik ki, biz haqqımızı tələb eləmişik. Biz İlham Əliyevə uşaqlılıq tələb eləmişik. Biz İlham Əliyevdən neftin pullarını tələb eləmişik. Bərabərçiliyi tələb eləmişik. Ölkədə hər şey bərbad, bahalıq, pensiya, əməli başı təqaid yox, əmək haqqı 15% orta əmək haqqını qaldırır. Bu özü gülüncdir. Millətə xalqa qarşı əməli başı represiya siyasəti irəli sürür bu. Burada hər birimiz inzibati həbsxanada olmuş orada. Daxili İşlər Nazirinin müvəqqəti saxlama
Binəqədi təzirxanası deyirlər də orada indi el arasında. Hər birimiz orada olmuşuq. Burada olanların hamısı demək olar ki, orada olub. Biz orada insanlıq əleyhinə cinayətləri dəfələrlə görmüşsək, özüm o həyatı yaşamışam. Ən az 3 dəfə olmuşam o Binəqədi həbsxanasında. Oradakı sınavları mən görmüşəm, vətəndaşlara ögəy münasibət, insanlara olunan zülüm, zilləti mən görmüşəm. Mən ora elə bir, bizə necə anlayıram ora, mən ora elə bir konsulager, 45-ci ilin 2-ci dünya müharibəsinin konsulageri kimi, Guantanamo türməsi deyirlər, nə deyirlər, elə bir vəziyyət də orada. Nə qida yox, nə isti çay yox. Demək olar ki, yemək orada toyuğa verilən yeməyi, İnsana verirlər. Hazırda Tofiq Yağublu saxlanma şəraitindən razıdır. Tofiq Yağublu əlbəttə saxlanma şəraitindən narazıdır. Tofiq Yağublu özü için eləmir onu. Tofiq Yağublu artıq müəssisə rəhbərliyindən ailəsindən görüş veriblər, əvvəl görüş də vermirlər. Görüş veriblər. Deyirəm ki, evindən soğukata gətirir, ya sizə restorandan su içirin, yemək pişdirək gətirir. Tofiq bəy onlarla razılaşmıyor. Tofiq bəy ümumiyyətlə harda olursa, əzizən insanların həmişə müdafiəsinə qalxır. Tofiq bəy heç vaxt öz müdafiəsi üçün heç vaxt deməyib. Bütün xalqın, millətin, əzizən insanların yanında olmuş bir şəxsiyyətdir. Tofiq bəy oradakı haqsızlığa qarşı çıxır. Biz də sözün açığı o Tofiq bəy yox, bizlər eləməliydik. Tofiq bəy bizdən hamı üçün ki, orada olmuşuq. Xüsusilə Tofiq bəy bizdən biraz qabağa keçdi. O da bizə narahat edir ki, o yaşına görə Tofiq bəy itirmə prosesində ola bilər. Çox vəziyyəti yaxşıdır. Əziz bəy, siz neçə gündür qoşulmuşsunuz bu azlıq aksiyasına? Hazırda vəziyyətiniz necədir? Dünəndən etibarən qoşulmuşam, bu günün artıq ikinci gündür. Səhətim normaldır, elə bir ciddi narahatçılıq istəyirəm. Neçə gün davam etdirə bilərsiniz bu halda? Bizim tələblərimiz Tofiq Yağublunun tələbləri ilə eynidir. Tofiq Yağublunun tələbləri nə vaxta qədər yerinə yetiriləcəksə, Tofiq Yağublu azlıq aksiyasını nə vaxta qədər durduracaqsa, biz də o vaxta qədər aksiyanı davam edir. Yəni, ümumilikdə bu ölkədəki vəziyyət sizləri qani etmirmi deyə bu cür azlıq aksiyası edirsiniz? Ancaq Tofiq Yağubluya görəm yalnız. Yox, əlbəttə, bilirsiniz, Tofiq Yağublunun apardığı mübarizə şəxsi ambisiyalardan ötəri yox, ümumi maraqlardan ötəri mübarizə aparır və hal-hazırda Daxili İşlər Nazirliyinin nəzərində olan inzibati həbs olunanların saxlama məntəqəsində də başlatdığı aksiya yenə də öz şəxsi ambisiyalardan ötəri yox. Ümumi maraqlardan yəni doğan bir prinsiplərdən doğan bir etiraz aksiyasıdır. Heç nə, bizim də sona qədər Tofiq Yağublunu dəstəkləyəcəyi aksiyanı da sona qədər davam edəcəyik. Bu aksiyada göründüyü qədər həm də AXCP üzvləri birlikdəsiniz. Adətən aylar vaxtlarda AXCP ilə müsavat arasında bəzən birlik olmurdu. Bu dəfə birləşməyinizə nə təkən oldu belə? Kimdir ki, bilirsiniz, həmişə biz bir yerdə olmuşuq. Olur ki, ayrı-ayrı dönəmlərdə hər zaman belə bir şeylər ola bilər. Siyasi proseslərdə olur belə şeylər. Amma biz yəni, prinsip olaraq, ideoloji olaraq hər zaman bir yerdəyib. Bu gün də gördüyünüz ki, biz əgər bir yerdə olmazsa, İlham Əliyev AXCP müsavat üstlüyü deməz. Deməli biz bir yerdəyik.